Hörmətli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. Aparıcı Xoşqədəm Hidayət kızının Xəzər TV ile yollarını ayırdıq iddia olunur. O, işten çıxdıqdan sonra onun Səni Axtarıram layihəsinin üzvləri de kanaldan ayrılıblar. Xoşqədəm Hidayət kızının hansı kanalda çalışacağı ile bağlı bir neçə gündür müzakirələr gedir. Onun ARB TV ile işbirliyinə başlayacağı deyilsə də, kanal rəsmi açıqlama yayaraq belə bir fikrin olmadığını açıqlayıb. Big Az Yeni Sabah Az'a istinadən xəbər verir ki, teleparıcıya ARD telekanalında həmkarı Elgiz Əkbərlə çalışmaq təklif olunsa da, Elgiz buna razılıq verməyib. Hazırda Hidayət kızının hansı telekanalda çalışacağı ilə bağlı məlumat yoxdur. Xatırladaq ki, 2015-ci ildə də Elgiz Əkbər Xoşqədəm Hidayət kızı ilə birlikdə təqdim etdiyisən, tək deyilsən verilişindən imtina etmişdi.